Mən Məvahət müəllimə 30 ildir, 38 ildir, 40 il müəllimətiyəm. Məni bu güdə qoyan, danışa bilmirəm, çox həyəcanlıyam. İnanın ki, bu çox ədalətsizdir, çox. Belə imtahan olmaz, belə müəllimləri ləyaqsız eləmək olmaz. 40 ilin müəlliminə yararsız demək olmaz. Mənim oğlum hərbidən yararsız, xəstə gəlib, mən kirayədə yaşayıram. Mənim ərim təzə ölüb, mən elə yazın içində imtahan vermişəm. Bütün suallara cavab vermişəm, məni yararsız deyib işdən çıxartmaq olar. İlham Əliyev, siz bizim atamızsınız, biz sizə inanırıq. Siz bizə kömək eləyəcəksiniz. Bizim səsimizi eşidin, xahiş edirik. İnanın ki, buradakı nə qədər müəllimlər var kəsilən. Bayram bilmədik biz. Nə 8 Mart, nə Novruz, nə oruçluq. Hamı göz yaşı içindədir. Hamının banklərə borcu var. Ailə başçısı, ərsiz. Mən yararsız. Hərbidən gələn xəstə uşağımla necə yaşayayım kirayədə? Üstüm dolu borc. Burada mən əlaçsızam, danışıram. Çox pisik biz müəllimlər, kömək eləyin bizə. İlham Əliyev, biz sizə inanırıq ki, siz bizə kömək eləyəcəksiniz. Cəsarət müəllim kimi müşavirlər bizə lazım deyil.